pul dəyişmə məntəqələrindən danışacağıq. Devalvasiya zamanı pul dəyişmə məntəqələri müəyyən səbəblərdən bağlandı. Bu qara bazar məsələləri və s. və ilaxır buna səbəb idi. Sonradan pul dəyişmə məntəqələrinə ehtiyac olsa da, biz bu prosesi keçirsək də, amma niyəsə görmürük, niyə pul dəyişmə məntəqələri yoxdur, niyə belə bir xidmət təşkil olunmur, ya da varsa da niyə azdır, araşdırmağa çalışdıq. Vaxtlar şəhərin müxtəlif yerlərində, xüsusən də insanların sıx olduğu küçələrdə pul dəyişmə məntəqələri fəaliyyət göstərirdi. Xarici valyutanı milli pula və yaxud da əksinə çevirmək istəyənlər üst tuturdu bu məntəqələrə. Amma təxminən 5 ildir ki, bu məntəqələr fəaliyyət göstərmir. Hadi, misalın cibində pulun var da oturub, burdan halısı gedib, banka gedib pul dəyişməyə gedmirdi. Gəlirdin yaxında, dəyişirdin, çox işi görürdün də. Kimə təzili lazımdır, tez bazar öz işini görürdün. İstənilən vaxtdan dəyişməkdən əlavə, həm də iş yerləri də insanlar üçün. Devalvasiyadan əvvəl haradasa Bakı və ətrafında və bütün rayonlar üzrə 14 mindən çox valyuta dəyişim məntəqəsi var idi ki, bunlar sərbəst şəkildə valyuta mübadiləsi həyata keçirilir. Maliyyə stabilliyin formalaşdırılması və maliyyə bazarlarında problematik situasiya aradan götürmək üçün öz fəaliyyət mübadilə obyektləri, yəni fəaliyyəti dayandırıldı. Hazırda valyuta satışı ilə yalnız banklar və poçt şöbələri məşğul olur. Bu isə müəyyən problemlər yaradır. Həftənin istirahat günləri və bayram günləri isə əksər banklar fəaliyyət göstərmir. Belə olan halda pul dəyişmək istəyən yerli və xarici vətəndaşlar qalır biçarə. Elə bir adam var ki, evində zapas pulu var da, misalsın. İstəyir dəyişsin onu, misalsın, işin görsün. Qarısın, girir siriftar. Təzili lazım dəyişmək, bankda işləmir. Vaxt zaman aparır vətəndaşda ki, o məcburdur, harasa bir mikrorayondan gəlsin mərkəzə ki, orada o işləyən bankda o pulunu dəyişsin. Bəzi bankların müəyyən filialları fəaliyyət göstərir ki, bu filiallar da artıq konvertasiya əlçatan deyil, yəni şəhərin hər hansı bir ucqar yerində və yaxud hansısa ticarət şəbəkəsində, amma biznesə və yaxud da vətəndaşa daha optimal şəkildə valyutanın konvertasiya edilməsi imkanının yaradılması zərurəti var. Əslində qanunvericiliyi valyuta dəyişmə məntəqələrinin yaradılmasına icazə verir, lakin tələb olunan depozitin çox yüksək olması bu işlə məşğul olmaq istəyənlərin yolunu kəsir. Belə bir şərtlər daxilində kiçik marjalarına, yəni 100 dollara təxminən 30 qəpik, 20 qəpik qazanmaqla sahibkar burada yəni öz zərərlərini kompensasiya edə bilməz. Mövcud qaydalara görə əgər məntəqə Bakıda fəaliyyət göstərəcəksə, o zaman 50 min, Abşeron, Sumqayıt və Gəncədə isə valyuta dəyişmə məntəqələrinə sahib olmaq istəyənlər 25 min manat depozit qoymalıdırlar.